Düz bir il əvvəl 150-200 nəfərdən ibarət radikal dini yönümlü şəxslər Gəncə Şəhər İcra Hakimiyyətinin inzibati binasının qarşısındakı meydanda toplaşaraq asayişi köbut şəkildə pozmağa cəhd göstərdi. Lakin onların bu cəhdi və istəyi elə ürəklərində qaldı. Görülən operativ tədbirlərlə qısa müddətdə şəhərin mərkəzində asayiş tam bərpa olundu. Lakin, amma əfsuslar olsun ki, radikalizmlə mübarizə İtkisiz ötüşmədi. Xidməti vəzifələrini yerinə yetirən iki polis sabiti canından oldu. Gəncənin Şəhidlər Xiyabanında ötən il şəhərdə baş verən ixtişaş zamanı qanunsuz hərəkətlərin qarşısını almaq üçün xidməti vəzifələrini yerinə yetirərkən qətlə yetirilən polis sabitlərinin xatirəsi anılıb. Şəhid polislər Gəncə Şəhər Baş Polis İdarəsinin rəis müavini Polkovnik İlqar Malakişiyev və Nizami Rayon Polis İdarəsinin rəis müavini Polkovnik Leytinat Səməd Abbasovın məzarları önünə əkili qoyulub, ruhlarına dualar edilib. Şükürlər olsun ki, xalqımızın əminiyyəti yerindədir. Millətimizin başı sağ olsun, bütün şəhidlərimizlə bağlı. Çox cavanlar şəhid vermişik bu illərdə. Qardaşım Səməd də bunlardan biridir. Gəncə hadisələri Azərbaycanda dövlətçiliyin möhkəmliyinin, xalqın iradəsinin sarsılmazlığının daha bir sübutu oldu. Bu hadisələr göstərdi ki, istər daxili, istərsə də xarici qüvvələr tərəfindən ölkədə ictimai sabitliyi pozmaq cəhdlərə əbəsdir və bu niyyətə düşənlər heç bir halda öz istəklərinə nail ola bilməyəcəklər. Azərbaycan polisi öz tarixində çoxlu şəhidlər verib. Vətəni, torpağı, milləti, ictimai asayişi qorumaq yolunda çoxları şəhid olub. Ancaq İlqar Balakişevin və Səməd Abbasovun faciəsi, bunlar hamısı təsadüfü, dini ekstremizm yolunda gedən insanların niyyətinin son nəticəsi oldu. Anım tədbirində Şəhər İcra Hakimiyyətinin rəhbərliyi, şəhidlərin ailə üzvləri, polis əməkdaşları, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Nazənin Zaman, Elmir Məmmədzadə, Gəncə.